Vətəndaş Əmrəlliyi partiyasının sədri, millət vəkili və xalq şairi Sabir Rüstəmxanlının qızının boşandığı ilə bağlı xəbərlər yayılıb. Məlumatlara görə, millət vəkilinin qızı Aidan Cəfərvar Rüstəmxanlı, Şipşirin ləqəbi ilə show biznesdə məşhurlaşan müğənnə Elçin Cəfərovla aralarında olan rəsmi nikahın pozulması məqsədi ilə Yasamal rayon məhkəməsinə müraciət edib. Hakim Ayaz Məmmədovun sədrliklə keçirilən bir neçə məhkəmə prosesindən sonra fevralın 14-də qərar qəbul edir bildirilib. Məhkəmənin qərarı ilə Aydan Cəfər və Rüstəmxanlı ilə Elçin Cəfər arasındakı rəsmi niqahın ləğv edildiyi iddia olunur. Məsələ ilə bağlı bizim medianın əməkdaşı Elçin Cəfərovla əlaqə saxlayıb. Sənətçi bu yanlış informasiyadır. Biz boşanmamışıq. Yayılan xəbərlərlə bağlı araşdırma aparacağam. Hazırda bu işlə məşğulam, deyə fikrini bildirib. Müğənnil Elçin Cəfərov boşanma xəbərlərindən sonra ilk dəfə paylaşım edib. Sənətçi bununla bağlı Instagramda yazıb. Haqqında hardasa danışılırsa, üzülmə. Yaxşı insan olduğuna inanırsansansa, Allah sənin haqqını müdafiə edən birini orda diləndirəcək. Sən o adamı tanımasan belə, deyə Elçin bildirib. Qeyd edək ki, Elçin və Aydan cütlüyü 2016-cı ilin aprelində ailə qurub. Onların birgə nigahdan Can adlı bir oğlu var.